gəl qızım. Sən bilirsən, sənin nənə bu xəstələnib. Onda mən gedib dedəmə başlayım. Madam ki, nənənin yanına getmək istəyirsə, dayan, dayan. Gəl bir yox. Pirok. Burada, burada. Süt də buradadır. Buradadır. Nə, kızım, əşi qırmızı papa. Sən gələnə kim məni yaran da olacaq. Anacım, niyə aldın? Bəs kənə var? Oy, anacaq, mən canavadan bozmur.
Yalvarırım, gelin kırmızı babamı hayır ye. Kıskırma. Niye kıskırır sen? Korktu, korktu. Ben de geldim hara.
qadı yandıra bilməyəcək. Yeah.
Thank you.
Thank you.
meşənin bir sahibi var. O da mənəm. Canavar! Gözlə məni bir papa! Otur! Dovşancık! Mən yenə də qayıdacağam. Unutmayın, meşənin bir sahibəsi var. O da mən. Nə canavar, nə də qırmızı papa. Yeganə sahibəsi mənəm. Thank you.
İşlerim böyüktü. Hem yaşlı bir parçalama uçur.